Azərbaycan Prezidenti İlham Əliyev mayın 28-də Neftçala rayonuna səfər çərçivəsində Bayraq meydanında yaradılan şəraitlə tanış oldu. Dövlətimizin başçısına məlumat verildi ki, bayraq dirəyinin hündürlüyü 36 metrdir. Bu da qürur mənbəyimiz olan dövlət bayrağımızın şəhərin hər yerindən görünməsinə imkan verir. Bayraq meydanının ərazisində geniş abadlıq işləri aparılıb, yaşıllıq zolağı salınıb və müasir işıqlandırma sistemi quraşdırılıb.